Salam əziz izləyicilər. Mən Fizika Akademiyinin kimya üzrə təlimçisi Həşimova Fatimə. Bugün sizinlə növbəti sertifikasiya tipli sınağımızın izahını həyata keçirəcəyik. Sınağı sərbəst formada işləmək üçün rəy bölməsindəki linkə daxil ola bilərsiniz. Sınaqda neçə düz yazdığınızı rəy bölməsində qeyd etməyi unutmayın. Gəlin suallarımıza nəzər yetirək. Birinci sual. Doymuş bir atomlu spirtlərdə X izomerliyi N sayda karbon atomu olan nümayəndədən başlayır. Uyğunluğu müəyyən edin. Siniflər arası izomerlik. Məlum olduğu kimi, doymuş bir atomlu spirtlər sadə efirlər ilə siniflər arası izomerdir və bu izomerlik karbon atomunun sayı N2-dən başlayanda olur. Məsələn, C2H5OH ilə dimetil sadə efirinin izomerliyi, yəni siniflər arası izomerlik buradan başlayır. 3-dən başlamır. Birinci səhvdir. Vəziyyət izomerliyi 2-dən. Vəziyyət izomerliyi dedikdə burada OH qrupunun vəziyyəti nəzərdə tutulur və vəziyyət izomerliyinin olması üçün heç olmasa 3 dənə karbon atomu olmalıdır ki, vəziyyət izomerliyi mövcud olsun spirtdə. Propanol 2, məsələn, və propanol 1 bura nümunə ola bilər. Burada da 3 olmalı idi. Quruluş izomerliyi 4 karbon atomu olan nümayəndədən başladığını söyləyir. Bəli, quruluş izomerliyi 4 dənə karbon olan spirtdən başlayır. Yəni, 3-cü ifadə düzgün ifadədir. Bizdən uyğunluğu müəyyən etməyinizi istəyir. Yalnız 3 C variantı düzgün cavab olacaqdır. Gəlin növbəti sualımızın izahına keçək. İkinci sualdır. Aldehid verilib, X aldehidi, oksidaşma və reduksiya məhsulları, oksidaşma məhsulu Y, reduksiya məhsulu isə Z-dir. X-in molyar kütləsi M olarsa, Y və Z-in molyar kütlələrini müəyyən edin. Məlum olduğu kimi aldehidlər oksidləşən zaman karbon turşuları əmələ gətirir. Reduksiya olan zaman isə doymuş bir atomlu spirtlər əmələ gətirirlər. Aldehidlərin ümumi formulası CnH2nO formasındadır və burada nisbi atom kütləsi 14N üstəgəl 16 olur və aldehid reduksiya olunan zaman CnH2n üstəgəlinsin 2O, yəni bir atomlu spirt əmələ gətirir. Bu zaman nisbi atom kütləsi 14N deməli üstəgəlinsin 18 formasında olur. Amma oksidləşdikdə isə deməli karbon turşusu əmələ gətirir deyə CnH2nO2 formasında olur ümumi formulası və bu zaman nisbi molekul kütləsi 14N üstəgəl 32 olacaq, yəni 16 qədər fərqlənəcək. İndi baxaq, bizə nə verib? Aldehidin molyar kütləsi M-dir. Aldehidi M ilə işarə etsək, bu zaman reduksiya məhsulundan alınan spirt M üstəgəl 2 olar. Çünki M 14N üstəgəl 16-dır. Bu ifadə M üstəgəl 2-yə bərabər olar. Deməli, karbon turşusunun molyar kütləsini isə M ilə ifadə etsək, M üstəgəl 16 olar. Bizə də nə lazımdır? Y oksidləşmə məhsulu M üstəgəl 16, Z reduksiya məhsulu M üstəgəlinsin 2. C variantı düzgün cavabımız olacaqdır ikinci sualda. Gəlin növbəti sualımıza nəzər yetirək. Bu sualda nədir? Belə bir maddə verilib və qeyd olunur ki, bu maddənin turşuluq qabiliyyəti izoyak turşusundan çoxdur və X atomu və yaxud da radikalını müəyyən edin. Hansı ola bilər? Hidrogen, flor və yaxud da ki, etil radikalı. Deyir ki, turşuluq xassəsi izoyak turşusundan çoxdur. Gəlin əvvəlcə izoyak turşusunu yazaq. CH3, CH, CH3 və COOH formasında yazılır izoyak turşusu, məlum olduğu kimi.
İndi belə deyək, əgər X-in yerinə xlor olsa, nə baş verərdi? Xlor elektronu akseptor bir atom olduğuna görə, xlor olsa orada X-in yerinə maddənin turşuluq qabiliyyəti qüvvətlənəcək. Amma hidrogen, metil və yaxud da ki, etil radikalı olsa, bu zaman onlar elektronu donor qrup olduğuna görə turşunun qüvvətliliyini azaldacaqdır. Yəni turşuluq qabiliyyətini azaldacaqdır. İndi deyir ki, bu turşuluq qabiliyyəti izoyak turşudan çoxdur. Elektrodonorların, elektrodonor hissəciklərin turşuluq elektrona donorluq qabiliyyəti bu forma üzrə dəyişir. Yəni C2H5 olsa, o daha zəif turşu olur. CH3 olsa nisbətən o birisindən qüvvətli, hidrogen olsa CH3 və C2H5 qrupları olan turşuya nisbətən daha qüvvətli turşu olacaqdır. Və bizdən deyir ki, izoyağdan daha qüvvətli olsun. İzoyağdan metil qrupu olur. Metildən daha qüvvətli olması üçün orada nə olmalıdır? Hidrogen olmalıdır, yəni bu müqayisəmizdə. Və qeyd etdik ki, zaten xlorda elektron akseptor bir maddə qrup olduğuna görə orada turşuluq xassəsini qüvvətləndirəcək. Yəni 2-ni zaten biz təyin etmişdik, 1-i də təyin etdik. Amma 3 olanda izoyaq turşusundan zəif olacaq. Çünki C2H5 olanda metil olan versiyadan daha zəif olur turşu. 1-lə 2 düzgün cavab olacaqdır. D variantı sualımızda düzgün cavabdır. 3-cü sualda. Gəlin 4-cü sualımıza nəzər yetirək. Aha, bax 4-cü sualımıza. 4-də bizdən nə istəyir? Maddələrin ərimə qaynama temperaturları verir. Birinci sıra ərimə, ikinci sıra qaynama temperaturlarını göstərir. İndi X maddəsinin ərimə qaynama, Y və Z-nin ərimə qaynama temperaturları verilmişdir. Ümumiyyətlə biz nəzəriyyədən yadımıza salaq ki, hər hansı bir maddə ərimə temperaturundan aşağıda bərk halda, qaynama temperaturundan yuxarıda qaz halında, ərimə qaynama temperaturları arasında isə maye halında olurdu. İndi hansı ifadələr doğrudur? 25 Selsidə X, Y və Z-in eyni aqreqat halındadır. Baxın, yenə deyirəm, birinci sıra ərimə, ikinci sıra qaynama temperaturlarıdır. 25 Selsidə 25 Selsi X-a baxsaq, əriməsi 0-dır, qaynaması 100-dür. 25 onların arasında 0-dan 100 arasında mövqe tutduğuna görə, deməli 25-də X nə halındadır? Ərimə qaynama arasında maye halında olur da maddə. Maye halındadır. Bəs Y hansı haldadır? 25-də 25 dərəcə, mənfi 30 və 20. 20-dən yüksəkdir də, yəni qaynamadan yüksəkdirsə artıq bu qaz halı deməkdir. Üçüncüyə nəzər yetirək. Temperaturu mənfi 5 Selsidən 30 Selsiyə qədər artırdıqda. Mənfi 5-dən üzr istəyirəm, daha doğrusu 21-ci ifadənin 3-cü hissəsinə baxırıq. 25 Selsidə Z-in eyni aqreqat halında olması. 25 Selsidə Z-in aqreqat halına baxaq. 25 Selsi ərimə temperaturuna aşağıda olduğuna görə, deməli, burada da Z nə halındadır? Bərk halındadır. 25 dərəcədə Z bərk halında olur. Yəni, gördünüz ki, hərəsi bir aqreqat halındadır. Eyni aqreqat halındadır ifadəsi səhvdir. 2. Temperaturu 60 dərəcədən 10 dərəcəyə qədər azaltdıqda Y və Z-in aqreqat halı dəyişir. Temperaturu 60-dan 10-a qədər azaldırıq. 60-dan 10-a qədər. Deməli, 60 Selsidə qaynamadan yuxarı olduğuna görə Y qaz halındaydı. Düzdürmü? Amma biz 60-dan azaltdıq 10-a qədər. 10-da artıq hansı halda olacaq? 20-dən qaynama temperaturunun aşağıda olduğuna görə, yəni 10 dərəcə ərimə qaynamanın ortasına denk gəldiyinə görə, deməli 10 dərəcəyə artıq düşdükdə aqreqat halı, yəni qazdan mayeyə doğru çevrilmiş olur. Yəni aqreqat halı dəyişdi Y-də. Görək Z-də də dəyişirmi? Z-də baxaq, 60 dərəcədən 10-a qədər azaldırıq temperaturu. 60 dərəcədə, 60, 50, 220 arasında olduğuna görə maye haldadır 60 dərəcədə. 10-a qədər azaltdıqda 10 isə onun ərimə temperaturundan aşağıdadır, yəni 50-dən aşağıda olduğuna görə orada bərk halında olacaqdır. Deməli, aqreqat halı necə dəyişdi? Mayədən bərkə doğru dəyişdi. Yəni, hər ikisinin bu aralıqdan aqreqat halı dəyişdi. İkinci ifadə düzgündür. 3-ə baxaq. Temperaturu mənfi 5 Selsidən 30 Selsiyə qədər artırdıqda X və Y qaynayır. Baxaq X-a, mənfi 5-dən 30-a. Mənfi 5-də Y 0-dan aşağı olduğuna görə bərk haldadır və 30 isə 0-100 arasında olduğuna görə 30-a çatanda maye olur. Yəni, mənfi 5-dən 30-a gedəndə Y bərkdən mayeyə doğru gedir. Bərkdən mayeyə doğru aqreqat halının dəyişməsi ərimə prosesinə uyğundur, qaynamaya uyğun deyil.
Y-ə baxaq indi yenə. Düzdür, bu variant artıq səhvdir, amma yenə də Y-ə də baxaq. -5-dən 30-a qədər görə Y qaynayırmı həmin intervalda? -5-dən 30-a qədər -5, -30, 20 aralığında olduğuna görə maye haldadır. 30 isə qaynama temperaturundan yuxarıda olduğuna görə orada artıq qaz halındadır. Yəni mayədən qaza doğru aqregat halı dəyişdi və artıq burada bəli qaynama prosesindən söhbət gedə bilər. Amma bu X üçün bu ifadə uyğun olmadığına görə biz 3-ü səhv götürürük. Bizim üçün nə doğrudur? Yalnız 2. B variantı sualımızda düzgün cavab olacaqdır. Gəlin növbəti sualımıza nəzər yetirək. Karbohidrogen molekulunda karbon və hidrogen atomlarının sayları nisbəti 1-in 3-ə kimidir. Onun formulunu müəyyən edin. Yəni sizə belə say nisbəti verəndə onu deməli ədədə vuraraq formulunu təyin edə bilərsiniz. Məsələn 2-yə vursaq biz bu nisbətimiz deməli maddənin formundakı atom sayları 2-6 kimi olacaqdır. O da C2H6-ya uyğun olar. D variantı düzgün cavab olacaq 5-ci sualda. Gəlin növbəti suala nəzər yetirək. 6-cı suala baxaq. 6-cı sualda məhlula aid bir məsələdir. 6-cı sual. Nə istəyir? Müəyyən temperaturda maqnezium sulfatın suda doymuş məhlulunun 252 qramında 12,4 mol oksigen atomu var. Həmin temperaturda maqnezium sulfatının həll olma əmsalını hesablayın, hidrogen nəzərə alınır. Deməli, maqnezium sulfatın suda doymuş məhlulunun 252 qramında 12,4 mol oksigen var. Biz bilmirik maqnezium sulfatdan nə qədərdir. X mol, götürək X mol maqnezium sulfat və su da var da, Y molda H2O götürək. Düzdürmü? X mol maqnezium sulfatın kütləsi nəyə bərabər olar? Maqnezium sulfatın kütləsi mR 120 olduğuna görə X molu 120X olar. Və X mol maqnezium sulfat özündə nə qədər oksigen atomu saxlayır? X vursun 4. 4X qədər oksigen atomu saxlayır. Y mol suya nəzər salaq. Y mol suya nəzər salaq. Y mol suyunun kütləsi neçə qramdır? Deməli 18Y. Ondakı oksigen atomları isə Y vurulsun 1, yəni Y-ə bərabərdir. Şərtdə nə deyir? Deyir ki, doymuş məhlulun 252 qramında 12,4 mol oksigen atomu var. Yəni şərt deyir ki, bizə 120X üstə gəlinsin 18Y bərabərdir 252-yə və 4X üstə gəlinsin Y isə bərabərdir 12,4-ə. Buradan deməli Y-in yerinə 12,4 çıxsın 4X qoysaq, X-i taparıq 0,6 mol, Y-i isə taparıq 10 mol. 0,6 mol maqnezium sulfat isə 72 qram maqnezium sulfat edir. Amma 10 mol su isə neçə qram edir? Əlbəttə ki, 180 qram su edir. İndi gəlin həll olma hissəsinə keçək. 180 qram suda 72 qram maqnezium sulfat həll olursa, minində nə qədər həll olar? X qədər. X-i da buradan təyin edərik, 400. Edər 400. 400 qram bölünsün litr. Deməli, Y variantı 6-cı sualımızda düzgün cavab olacaq. Gəlin növbəti sualımıza nəzər yetirək, 7-ci suala. Deməli, 7-ci sualımızda bizdə nə istəyir? Alüminium nitrat duzunun suda məhlulunda hidrozin birinci mərhələsinin qısa iyon tərliyini göstərin. Burada deməli alüminium nitrat duzu qüvvətli turşu və zəif əsasdan meydana gəldiyinə görə, kationuna görə hidroliz gedir və birinci mərhələsi zamanı deməli alüminium OH 3-dən elə bilin ki, alüminium hidroksid OH-ın birini itirəcək və deməli bu formada gedəcək. Birinci mərhələnin qısa iyon tərliyini deyirsə, bizə birinci mərhələ, yəni elə birinci ifadə düzgün ifadə olacaqdır. A variantı düzgün ifadədir 7-ci sualda. Yəni düzgün cavabdır. 8-ci suala gəlin nəzər yetirək. 8-də bizə nə istəyir?
90 qram suda neçə litr metanal həll etmək lazımdır ki, 40% məhlul alınsın? Biz bu məsələni deməli həll olunan maddənin kütlə payına əsasən təyin edə bilərik. 90 qram su neçə faiz təşkil edər? 100-ün 40%li məhlulsa, deməli həll olunan maddə 40%-dir də. Həll edici də o zaman 60% olar. 90 60% dirsə 40% edər x, 40% x. Buradan x-i təyin edək. X də eləyəcək, deməli 60. Aha, 60 qram. Və 60 qram metanal neçə moldur? Metanal emeri bilirik ki 30-dur. Burada da qeyd olunubdur. Və 60 qramı 2 mol metanaldır. 2 mol metanal da edir 44,8 litr. B variantı sualımızda düzgün cavab olacaq. 8-ci sualda. Gəlin 9-a nəzər yetirək. 9-cu suala. Aha. 9-cu sualda dəmir 2 sulfat məhluluna maqnezium lövhə daxil edilir. Reaksiyanın sonunda lövhənin kütləsi 8 qram artarsa neçə qram dəmir alınır? Deməli, dəmir 2 sulfat məhluluna nə əlavə edirik? Maqnezium lövhə əlavə edirik. Bu zaman nə baş verir? Deməli, alınacaq bizdə maqnezium sulfat və dəmir. Yəni yığılan dəmir, ayrılan dəmir maqnezium lövhənin üzərinə yığılır. Və burada görürük ki, dəmir 56 idi, maqnezium neçədir? 24. Burada nə qədər artım baş verir? 56 çıxılsın 24 edər 32. 32 qram artım. 32 qram artım baş verən zaman belə yuxarıya doğru ox qoyuram. Yəni 32 qram artım baş verəndə nə qədər dəmir əmələ gəlir? 56 qram. Bəs 8 qram artım baş versə nə qədər alınar dəmir? X qədər. X-i də buradan təyin edəm. Deməli, bu da eləyir 14. A variantı 14 düzgün cavab olacaq 9-cu sualda. Onuncu sualımıza nəzər yetirir. X, Y və Z maddələrini müəyyən edin. Britin yanması reaksiyası verilibdir. Birinci. Oksigində yanan zaman əmələ gəlir. Deməli, SO2 qazı. SO2 qazı oksigenlə reaksiyaya daxil olur. SO3 əmələ gəlir. SO3 əmələ gəlir. Yəni Y burada SO3-dür, X isə SO2-dir. Z nəyə bərabərdir? Deməli, bunu əmsallaşdırmamışıq. 4-11 Britin yanma reaksiyalarında əmsalımızdır. Deməli, Z nədir? Z isə SO3 ilə sulfatın deməli birgəsi. Bu isə adlanır oleum. Məlum olduğu kimi bu oleum adlanır. Yəni ki, H2SO4 vurulsun X-mol SO3 oleum əmələ gətirəcək. SO2, SO3 və oleum. SO2, SO3 və oleum. E variantı sualımızda düzgün cavab olacaqdır. Sizinlə növbəti sınavımızın müzakirəsini həyata keçirdik. Sınaq izahlarından yararlanmaq üçün kanalımızı izləməkdə qalın. Növbəti sınavda görüşənədək.